Tərtər rayonunda əkin sahələrinin növbəti suvarma mövsümündə su ilə təminatının yaxşılaşdırılması üçün hazırlıq işləri davam edir. Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin tərtib etdiyi plana əsasən rayonda fəaliyyət göstərən yerli idarə ötən ildə olduğu kimi bu ili də normalara uyğun başa vurmaq istəyir. Bu məqsədlə 2024-cü ilin əvvəlindən etibarən meliorativ tədbirlərə start verilib. Su itkisinin qarşısının alınması üçün arxların lildən və kolkostan təmizlənməsi, o cümlədən torpaq məcralı kanalların beton üzlüyə alınması da görülən işlərdən biridir. Təsərrüfatlar daxili və təsərrüfatlar arası kanalların lildən təmizlənməsi ötən ildən etibarən davam edir. Hazırda idarə tərəfindən beton üzlüyə alınan Qazyan kanalı vasitəsilə taxıl, yonca və digər kənd təsərrüfatı bitkilərinin suvarılması yaxşılaşacaq. Gördüyümüz bu kanal Qazyan kəndinin Qazyan kanalı adlanır və kəndin 3500 hektar əkin sahəsinin suvarılmasına xidmət edir. Bu kanalın çəkilməsinin əsas məqsəd suyun kisiz kənd sakinlərinə çatdırılmasıdır. Cari ildə bu kanalın uzunluğu 500 metr nəzərdə tutulmuşdur. Hal-hazırda burada yekunlama işləri aparılır, işlər tamamlanır. Cari ildə 420 min metr kub lildən və kölkəsindən təmizlənmə işləri aparılmışdır. 430 ədəd supartizan quyusu cari təmir olunmuşdur. Qeyd edək ki, Dövlət Su Ehtiyatları Agentliyinin Tərtər rayonunda fəaliyyət göstərən yerli idarəsi 29130 hektar əkin sahəsinin suvarılmasına xidmət edir. Əkin sahələrinin suvarılması üçün əsas su mənbəyi Tərtər çay, İncə çay və supartizan quyularıdır. Kahı formasına salınmış küllü